Doktor, səs tellərinə istirahət vermək üçün bir peşəkar məsləhət alaq. Necə, belə deyək, danışmamaqla səsi yenidən o keyfiyyətini qaytarmaq olarmı? Bəzən səs tutulmaları zamanı deyilək ki, çox ucadan danışmayın və yaxud da bir müddət az danışın, və yaxud da səsin tonunu qaldırmayın. Bu doğrudurmu? Demək istədiyimizi beynimizdə düşünüb, amma gücü qırtlaq üzərinə versək, təbii ki, zədəni çox verəcəyik. Amma tonumuzu, ağız boşluğumuzundakı təzyiqə uyğun nizamlasaq, siz onların dərslərini çox yaxşı keçmişsiniz. Çünki sizlərə baxanda siz emosiya, danışıq və təzyiqlər fərqini nizamlayırsınız. Onu nizamlamadıqda heç bir problemi olmayan, allergiyası olmayan, udlaq problemi olmayanlar da onlar əziyyət çəkirlər. Bu da ən çox kimlərdə olur? Məsələn, biraz nevrotik sindromları olan, panik atakı olan, verilişdə bir özünü gərgin hiss eləyənlərdə heç bir problem olmasa da o baskı olacaq, o təzyiq yaranacaq. Çünki onu nizamlaya bilmir. Fikir bir tərəfdən gedir ki, mən doğrumu danışdım, bunu doğrumu çatdırdım, bu necə oldu? Və yaxud da içində hər hansı bir gərginlik varmı həyatında? Bu mütləq ki, təsir göstərir. Amma elə bir problemlər yoxdursa, normativlərə əməl edərək, elə adını sadaladığımız bitkilərdən, məsələn, heç olmasa 3-4 gündən bir içmək lazımdır, qarqara etmək lazımdır. Həm o qıcıqları, o zədələnib bir-birinə dəymiş, qızarmış, ödəmləşmiş nahiyəni rahatlaşdıra bilir. Siz bizim, belə deyək ki, adətən deyirlər, bal təmiz olmalıdır, bəli, və təmiz bal da xarlanmalıdır. Biz adətən balla çaya üstünlüyü veririk, siz də rahatça hər birinin dadına baxın. Elə indicə dadına baxacam, çünki balı çox sevirəm. Əlacım olsa gün ərzində səhərdən axşama qədər bal yərim, o dərəcədə çox sevirəm. Amma ziyanlı da, çox yemək. Çox yemək, mən bir dəfə də müsahibədə vermişdim. Aradasa çalışın 70 qramı keçməyin və belə deyək ki, yəni bir xörək qaşığı 3 dəfə daha yetərli olar. Amma belə deyim ki, siz hər zaman verilişlərdə, hər zaman biz belə də görüşəndə çox enerjik olursunuz. Yəni, əslində, belə bir maraqlı mövzu var ki, efirdə işıqlar, gərginliklər filanlar insanı yorur. Əslində, doğrudur, bəli. O da baskı verir, yəni. Təbii ki, o da yorur. Studiyadakı işıqların sayı, kameraların qoyulduğu yer, məkan, sıxlıq, nə qədər böyük studiya olsa belə, işin özünün hazırlanma prosesi tək efirdə gördüyünüz hissəsi deyil də, doktor, azdan çoxdan siz də bilirsiniz, həmkar sayılaraq. Təbii ki. Yəni, bu həm əhval-ruhiyyə təsir edir, həm də səsimizə də təsir edir. Mən bir şey deyim, bu əhval-ruhiyyəni daim pozitiv tutmağı məndən soruşurlar. Mən onu deyirəm ki, insan bizim yediyimiz bütün qidalar, içdiklərimiz hamısı bizim daxilimizi nə yeyiriksə, bizim zahirimizə də o öz təsirini göstərir, istər-istəməz. Mən düşünürəm ki, bəlkə də bu bir az qida sevərləri iki hissəyə bölə bilər. Mən insanları bitki tərəvəzlə qidalananlar və ət yeyənlərə bölmək istəməzdim, bəli, aşırı ət yeməklərini, qidalarını çox sevənlərə bölmək istəmirəm. Amma düşünürəm ki, tərəvəzlə, bitkilə daha çox qidalanan insanlar mənə elə gəlir daha pozitiv olurlar. Bilmirəm nədəndir, amma onlar həyata daha gözəl baxırlar. Yəni, bəlkə də onların problemləri var, doktor, bəlkə də hansısa qayğıları var. Amma onlar daim gülərüz olurlar, hansısa bir problemi çox xoş görü ilə qarşılayırlar və elə o cür də yola salırlar, gedir. Bəlkə də mən ət yemək o qədər də sevmirəm deyə. İnanın, bəlkə illərlə ət yeməsəm yadıma düşməz. Məsələn, bitki çaylarıdır, hətta yeməklərim belə bitkidir, yəni xoşladığım şeylər çaşır yadınızdadır mı, doktor, sizlə? Mən belə deyim, əziz izləyicilər, sizi bir daha intizarda saxlamış kimi olun. Pərvin xanım, mən neçə ildir tanıyıram, eyni formasında qalır. Və Pərvin xanımın eyni formasında qalması haqqında da mövzularımız olacaq. Maraqlı mövzularınız olsa yenə yazın. Pərvin xanım, sizlə həm söhbət olmaq çox xoşdur. Mən hələlik deyirəm sizə. Sizin tamaşaçılara son məsləhətiniz. Demək olar ki, verdirsiniz. Gümrah qalmaq üçün nə etmək lazımdır, nələr istifadə etmək lazımdır. Elə izləsəz, reseptləri görə bilərsiniz. Uğurlar arzulayıram sizə. Təşəkkür edirəm, çox sağ olun, doktor. Minnətdaram, bu bir neçə dəqiqə necə keçdi hiss etmədim. Yəni ki, bu çaydandı. Ən əsası sizlə olan pozitiv auranı ötürə bildiniz və biz də yəni ki, buradan tamaşaçılarımıza göndərdik auramızı. Həqiqətən, bu çox maraqlıdır. Mən hər zaman demişəm, mən əgər bura evli doktorun yanına biraz nasaz gəlirəmsə, 5-10 dəqiqəlik söhbətdən sonra, içdiyimiz bu çaylardan sonra dərhal gümrahlaşıram. Təşəkkür edirəm, doktor, hər şeyə görə. Hər zaman gümrah olun, hər kəsə sağlamlıq arzulayıram. Hələlik.